Salam, vaxtınız xeyir olsun. Realın Avropa Bürosu xəbər verir. Hazırda biz Niderland'ın Haqa şəhərindeyik. Bugün burada Niderland, Belçika, Azərbaycanları Koordinasiya Şurasının tədbiri, toplantısı keçirilir. Burada həm də Diasporlu İş Üzrə Dövlət Komitəsinin rəhbərliyi də iştirak edir həmin görüşdə. Bu görüş təkcə Koordinasiya Şurasının görüşü deyil, həm də burada yaşayan Azərbaycanlılarla Azərbaycan Respublikası Diasporlu İş Üzrə Dövlət Komitəsinin iclasıdır, toplantısıdır, onlarla görüşüdür. Hazırda mənim yanımda komitənin səlahiyyətlisi Leyla xanım buradadır. İstəyirəm daha ətraflı məlumatı o sizə versin. Xoş gördük Leyla xanım. Xoş gəlmisiniz Niderlanda. Xoş gördük. Çox sağ olun Xatirə xanım. Doğru buyurdunuz. Bugün burada Niderland, Belçika, Azərbaycanlılarının Koordinasiya Şurasının toplantısı keçirilir və təkcə şuraya üzv olan təşkilatların səlahiyyətli nümayəndələri deyil, ümumilikdən həm Niderland, həm də Belçikada yaşayan və fəaliyyət göstərən aktiv icma üzvlərimiz, diaspor fəallarımız burada təmsil olunurlar. Son illər ərzində şuraya üzv təşkilatlar, həmçinin ümumilikdə Niderland və Belçikada yaşayan soydaşlarımız, fəaliyyət göstərən diaspor təşkilatları tərəfindən həyata keçirilən tədbirlər haqqında geniş xarakterli, hesabat xarakterli məruzələr dinləniləcək. Şuranın ötən müddət ərzində gördüyü işlərə dair məlumat xarakterli hesabat olacaq. Eyni zamanda müharibədən sonraki post-müharibə dövründəki artıq diasporun qarşısında duran yeni hədəflər, fəaliyyət strategiyamız, yeni tədbirlər planları və bütövlükdə ümumi hədəflərimiz və görüləcək işlər barəsində ətraflı fikir mübadiləsi aparılacaqdır. Təşəkkür edirəm, minnətdaram. Sizə və bizə uğurlar arzulayıram. İnşallah bundan sonra artıq hədəfimiz dəyişib, artıq Qarabağımız azaddır və Qarabağımızın tanıtması yolunda da bərabər əməkdaşlıq edəcəyik. Çox haqlısınız. Yəni, beynəlxalq təcrübədə də belə bir tandem var, belə bir təcrübədə var ki, müharibədən öncə və müharibədən sonraki fəaliyyət strategiyası, yeni bir yol xəritəsi, eyni zamanda yeni qarşıda duran hədəflərlə bağlı görüləcək işlər vardır. Hələ işlərimiz çoxdur. Qarşıda böyük yol bizi gözləyir, yeni bir yoldur. Biz artıq möhtərəm cənab prezidentin rəhbərliyi altında müzəffər ordumuzun apardığı müqəddəs hərəkatda qalib xalqın, qalib nümayəndələri və xüsusilə də diaspor nümayəndələrimiz böyük fəxarət hissi ilə hər zaman bunu vurğulayırlar. Görüləcək işlər deyilən kimi hələ çoxdur. Azad olunmuş torpaqlarımızla bağlı görüləcək işlər, təbliğat xarakterli mexanizmlər, xüsusilə də yeni metod və texnologiyaların bu sahədə tətbiqi və bütün dünyada artıq azad olunmuş torpaqlarımızın geniş şəkildə istər turistik potensialı, mədəniyyətimi, zəngin tariximizə bütövlükdə bu kimi vacib məsələlərin təbliği istiqamətində bütün diaspor fəallarımıza uğurlar arzulayırıq və toplantımızın içinə də eyni zamanda uğurlar arzulayırıq. Təşəkkür edirəm, minnətdaram. Görüşərik. Azərbaycanın, qalib Azərbaycanın qalib nümayəndəsi artıq burada qalib Azərbaycanın qalib diasporasının fəaliyyətində də bundan sonra yəqin ki görüləcək çox işlərimiz var. Bu işlərdə də hər zaman diaspora komitəsi ilə bərabər addımlayır buradakı azərbaycanlılar. Hələlik məndən bu qədər, daha geniş materialı isə realın efirində izləyəcəksiniz. Hələlik.